Rusiyadan İrana humanitar yardım aparan təyyarə Lənkəran aeroportuna eniş edib. Dərman preparatları və ləvazimatlardan ibarət yardım Lənkəranda maşınlara yüklənəcək. Astara dövlət sərhədi buraxılış məntəqəsindən keçməklə İrana göndəriləcək. Ətraflı məlumatı əməkdaşımız Nuranə Tələt-qızı çatdırır. Rusiya Fövqəladə Hallar Nazirliyinin İl-76 yük təyyarəsi humanitar yardımı ilə birlikdə artıq hava limanına eniş edib və hal-hazırda da yüklər xüsusi nəqliyyat vasitələrinə yükləniləcək. Qeyd edim ki, təyyarə ilə gətirilən humanitar yük dərman preparatlarından ibarətdir və ümumi çəkisi 13 tondan artıqdır. Yüklər xüsusi nəqliyyat vasitəsi ilə Azərbaycan ərazisindən keçərək İran tərəfə çatdırılacaq və İran hökumətinin səlahiyyətli nümayəndələrinə təhvil veriləcək. Qeyd edək ki, proses təhlükəsizlik qaydalarına uyğun şəkildə aparılır. Hal-hazırda da eniş edib və bütün media, bütün qurumlar buradadılar. Aidiyyatı üzrə nümayəndələr də ərazidədirlər.